Prezident İlham Əliyevin nümayiş etdirdiyi humanizm siyasətinə uyğun olaraq Azərbaycan Qarabağ müharibəsindən sonra saxlanan təxribatçı erməni hərbiçilərdən üçünü azad edib. Həmin şəxslər Rusiya sülh məramlı qüvvələrinin komandanı Rüstəm Muradovun müşayiəti ilə qarşı tərəfə təhvil veriləcək. Qeyd olunur ki, azad olunanlar Robert Vardanyan, Samvel Şuxyan və Seyran Tamraziyandır. Təəssüflə qeyd etmək lazımdır ki, Azərbaycan tərəfinin göstərdiyi humanizm müqabilində Ermənistan bugünədək Qarabağda minalanmış ərazilərin xəritəsini verməyib.